Bilirsiniz, nəfərdir bu, adını da deyə bilmirəm. Protexnik, dədə baba adətilə desə, bu zır paket zat düzələn sexdə partlayış olubdur. Yəni səbəbi də budur, yəni partlifdir. Bunu da istərdik ki, yıxaq Azərbaycan tərəfin üstəki, güya Azərbaycan tərəf elifdir. Çünki biz həmişə onları şərliyirik də, yıxırıq onların üstə başqana qarmalıq. Dedik, gəlin deyək ki, bəs göydən Azərbaycan tərəf puayın azadından gəlib bombalayıbdır. Sonra mənim köməkçim bana dedi ki, İndi müharibə yox, göydə puana gəzir görmüsən, heç nə yoxdur, müharibə yoxdur. Yəni heç kim də inanmayacaq ki, Azərbaycan tərəf vurubdur. Çünki Azərbaycan tərəf deyir ki, heç vaxtı mülki obyektləri yəni vurmur. Da həmişə hərbi obyektləri vurur. Bizə baxma. Yəni belə fişəng zad olan yer partiyidir. O da yəqin ki, yəni ehtiyatsızlıqdan olub. Ya bilmirəm indi kimsə fişəngi götürüb nə qayırıb, neyib, nətər eləyibsə. Dəqiq də ölən, yaralanan sayın hələ ki bilmirik, araşdırıq, yəni xəbərimiz yoxdur, bu haqda məlumat verəcəyik sizə. Əsas versiya şər kimidir, şər, yəni... Yox, internetdə oxudum, baxdım, gördüm ki, bəs Azərbaycan tərəfi olaxındakı yeni yolun görüntülərini paylaşıblar, qəşək də yollardır, super. Mənə də bilirsiniz ki, ora bıraxmırlardı, elə getdim, əyni başımız adını dəyişdim, çoban fazon geyindim, elədim, gizli yolla dəyər getdim, çıxdım oraya ki, gedim yol nətərdi. Hə, elə... Yola baxıb qayıdırdım ki, bir də gördüm arxadan deyir ki, dur, yoxsa səni güllələyəcəm. Çöndüm, baxdım, gördüm Azərbaycan əskərlərdi. Başladım qaçmağa, dedi, hara qaçacaqsan əlimdən? Hara qaçacaqsan, olsa səni tutacaq. Biri gəldi çatıma, mən də keçdim hiliyə, başladım ki, məni tutmuna qayıracaqsınız. O da gördü ki, mən Jeynə zadla danışıram, dedi, harasan, dedim, Qubatdanam, maşallah oğluyam. Dedi, əmi oğulsan ki, sən demə biri də Laçından imiş. Dedi, and iç, var yoxsa söz söydüm həmkə kim yalandan ki, bəs Qubatlıdanam, bıraxdılar məni. Yox, internetdə oxudum, baxdım, gördüm ki, bəs Azərbaycan tərəfi olaxındakı yeni yolun görüntülərini paylaşıblar, qəşək də yollardır, super. Mənə də bilirsiniz ki, ora bıraxmırlardı, elə getdim, əyni başımız adını dəyişdim, çoban fazon geyindim, elədim, gizli yolla dəyər getdim, çıxdım oraya ki, gedim yol nətərdi. Hə, elə yola baxıb qayıdırdım ki, bir də gördüm arxadan deyir ki, dur, yoxsa səni gülləliyəcəm. Çöndüm, baxdım, gördüm Azərbaycan əskərlərdi. Başladım qaçmağa, dedi, hara qaçacaqsan əlimdən? Hara qaçacaqsan, olsa səni tutacaq. Biri gəldi çatdıma, mən də keçdim hiliyə, başladım ki, məni tutmuna qayıracaqsınız. O da gördü ki, mən Jeynə zadla danışıram, dedi, harasan, dedim, Qubatdanam, maşallah oğluyam. Dedi, əmi oğulsan ki, sən demə biri də Laçından imiş. Dedi, and iç, var yoxsa söz söydüm həmkə kim yalandan ki, bəs Qubatlıdanam, bıraxdılar məni. Bilirsiniz, Laçın heç vaxt bizim torpağımız olmayıbdır, yəni etiraf edək, Laçının bizə aidiyyatı yoxdur. Laçın qədim Azərbaycan torpağıdır, Azərbaycan rayonudur. Biz sadəcə olaraq oranı 1992-ci ildə işğal eləmişdik. İndi də deyiblər ki, yığın belə şələşulu azadınızı toplayın, cəhənnəm olun gedin və sizi bir də orada görməyək. Yəni, Laçını belə tərk edib gedirik, Laçın artıq öz sahibinə qaytarılır. O gün də orada Laçında bir cavan uşaq, 21-25 yaşında uşaq gəlib ki, bəs mən burada doğulmuşam. Bilmədim bu yersiz bunun sualına izah verin, dedim səni atoğun elə bir ki, o tərəfdə imişdi. O vaxt gəldi Branşxanəyində, maman gəldi, elə bir ki, bu da sənin doğuqda, bu da sənin doğuqsa demək, bura sənin deyil ki, düz deyil. Yəni, Laçın Azərbaycan torpağıdır. Bir də cəmatımızdan xahiş edirəm ki, gedəndə unitazları unutmasınlar. Unitaz bizim milli dəyərlərimizdir. Tamamımıza nə elək, yəni belə. Bəli, uzun müddət Azərbaycanımıza xəbərdarlıq eləyir ki, bizim mövqələrimizdən çıxın, yəni Laçındakı ərazimizdən çıxın, tərk edin oranı, biz də eşitmədik. Nəhayət bugün günorta saatlarında Azərbaycana pualar Laçın səmasına qalxanda mən orada bir mahnı yadıma düşdü. Deyir, qartal olum göylərində uçum mən, polum mövqeyizə nallıyım. Yəni belə bir şey oldu orada, həqiqətən də nalladılar. Bundan da yarım saat sonra bu ayar xiyarı tünyan yoxdur. Götürüb 2 litr benzini çıxıb kameraların qabağına ki, bu bombarduman durmasa özümü yandıracam. Mən də zəng elədim, dedim ki, sən özü yandı, puanın çox raketinədir. İndi nə özün yandı mıyıb, nə də yoxa çıxıbdı. Bəli, mövqələrimizi əşdürüt elədilər. Bax, belə şey oldu. Bilirsiniz, bu Rusiya-Ukrayna müharibəsindən bəri mənim bu TikTokum bircə gün də olsun fərdi işləmir. Malıca yenə qabaq canlıca da açıb günümüzü keçiririk. Yox, Makronluq deyil. Makron TikTok işlətmir, mən bilirəm də, onda Telegramdır. Keçə dəfə də getmişəm görüşəndə, götür telefonu vurub başıma, deyirəm nə qarşısan, deyirsən Telegram vururam da. Yox, Biden qulağı zadə eşitmir, oturub xarabasında, nəşinə qal. Ardıqca bir 5-6 jeton alaq, bəlkə əkşəm TikTokda canlaşdıq da, nə? Gə bəri görüm. Qalama bacı, nə sərsən, nə var, nə yox? Əsəl istəyirsən, Ardıq. Ardıqca da ver. Bura baxa bacı, bu
metro jetonu TikTok'da canlı atma olur jetonlandı. Ne danışsan sen? Ba, yalan deyir. Abi ver ondan da öyle o. Get ver onu da kiran ondan ver. Bak cehenneme geçsin hele bilmem ki. Git ol başına TikToker maşallah oğlu. Türkiye ile seherler açılacak. Ne diyebilirsiniz bu barede? Ne vaxt açılacaktı? Bəli. İlk dəfə Türkiye'ye biz müraciət elədik ki, bəs sərhədləri açaq. Onunla da dedilər bu şərtdən açarıq ki, uzun illərdir sərhəddə bastırdığınız minaları yığışdırın. Biz də vaxtından tez minaları yığışdırdıq, sonra dedi ki, bəs yığışdırmışıq. Onlar da dedi ki, biz sadəcə sərhəd açmağa görə yox. Dedi ki, bilək görək orada nə qədərə, bəli, mina bastırmışıq, onu istəyirmişlər bilələr. Çaylarda gördürük, açmırlar, yəni bir xəbər yox dələ. Onda belə çıxır ki, sizlə mutlaşıblar da, yəni sizi belə, nətər deyəmə, belə bir çıxır. Bəli, elə açığı görünüşü bizlə mutlaşıblar, bizim üçün də fərqi yoxdur. O tərəf olmasın, bu tərəf olsun, aparıb tərəfdə bastıracaq. O atalar misal var deyir, özcəsinə mina qoyan özü düşər. Ömür boyu bastırmışıq, bastırıq, bastıracaq. Əlimizdən gələn budur, başqa nə qədər. Sən ol, maşallah oğlu deyilə bir uruz sülümər almışsın, ara yerim küvət alınlar. Ha, bu bayrağı niyə yer atmışsın, ha? Ha, kim deyək bunu yer atmışsın, ha? Qudurmusuz əsiz, qudurmusuz? Bu bayrağı mənim əlimlə Şuşa daldılar, satın özümdə gətirmişəm oradan bura. Tut görmə bunu. Erməni yox şeyən oğraş. Azərbaycanlılar görürlər, hazətlər saxlayırlar. Ha, deyirəm, sənin işin gücün yox, deyirəm, çəkirsən, utan, utan. Utan, utan. Maşallah oğlu, qudurmusan, ha sən? Bilirsən, asaqqal, məndə son zamanlar belə bir xüsusiyyət əmələ gəlib. Məsələn, tutaq ki, səni satıram kiməsə, iki gün sonra gəlsə, deyirəm ki, səni mən satmışam. Elə bir şey özüm özümüzə bagaja qoyuram. Bax, keçən dəfə Makşı Badışa satmışdım. Elə bir ki, Fransanın prezidenti Macrondur, Makş deyirəm də. Elə bir Amerika prezidenti də Bidendir, Badış deyirəm. Bax, Macronu elə bir ki, Bidenə satmışdım. Sonra gəldim, ürəyim durmadı. Macrona dedim ki, bəs səni mən satmışam. O da gülümsədi, dedi, elə çox vaxtı mən özüm də özümü belə satıram. Bu, maşallah oğlu da var, yoxdur, mənə dublaj edilir. O da mənə elə bir şey paşik deyir. Bu, qısa adlardan istifadə edirik. Məlumdur ki, bu 2020-ci ildə də Şuşada getdim, yeyib içdim, quşdadım. O da keflərini sağlat deyəndə, bizi bu müdafiə naziri Badı getdən dedi ki, danışma, çəkib paylaşırlar, zibilə düşərsən. Lə, həqiqətən də elə oldu. Bizi o arasında Rus sülh məramları dursun. Ondan sonra bax, eləcə özüm özümüzə satıram, bax. Nikol Paşinyan, sir deyirsə səfəriniz harada idi? Hazırlıqlı çıxmısınız, piyada gedirsiniz neçə gündür. Bəli. Siz Şuşaya gedirdiniz, yoxsa hara gedirdiniz? Yox, mən Şuşaya getmirdim. Məni bu Laçın koridorunda saxladılar. Dedilər, hara yersən? Mən də dedim ki, bəs Kəlbəcərə gedirəm. Dedim, 2020-də bizi Kəlbəcərdən həştürüt eləyəndə, mamın paltar yuyanı qalıb orada. Dedilər ta, mama adenə o paltar yuyandan əlin üzsün. Elə fürsətlər istifadə edib, orada da başladım şərrəməyə ki, paltar yuyan bizim olub, onun da dalında yan sözü var, paltar yuyan. Dedilər, bəs mama adı nə olubdur? Dedim ki, bəs rusları yola verdi yan, atamın adı dala verdi yan. Dedim, əslən fransıza. Sonradan elə bir fransız qolmuşam. Dedilər, bəs görüsdən nə çöplədirsən? Sonra soruşdum ki, çöplədirsən nədir? İzah elədilər ki, yan sülənirsən. Qaytardılar geri, dedilər, tarzıca gedənməzsiniz burada. Biri soruşdu, Paşinyanla qohumluğun yoxdur, dedim yox, dedi onu oxşuyursan, dedim ə Allah eləməsin, ağzı danışığım. Bəli, o günü bir məclisdə bir rutkadan xoşum gəldi, götürdüm zarafata qoydum cibimə də, belə oldu. Bunu nə tez gördülər, amma o günü məclislərin birində bir dənə potu götürmüşəm, iki üçün potu götürdüm, baxın. Deməli, bu qoyda potuları görən olmaz, amma o rutkanı gördülər. İndi burada hamıya demək istəyirəm ki, mənə qərar lazım deyil, mənə... Potu lazımdır, potu. Mənim qələmim 2020-ci ildə Qarabağda sındı. Baxın, potu, potu Ermənistandır. Qaloş Ermənistandır. Axtafa, axtafa bizdir. Unitaz bizimdir, unitaz. Əsasən o maşallı oğlu yoxdur. Hala, bax, çək, maşallı oğlu, çək, nə qədər çək, çək, paylaş. Buna el arasında sapoq da deyirlər, sapoq. Bilirsiniz, qələmlə bağlı deyə bilərəm, ötən gün iclasda çıxışımdan sonra baxdım ki, stol üstə bir dənə qələm var. Onu götürdüm. Ora bura baxdım. Gördüm, heç kim görmür. Elə onu oradaca tulladım cibimə. Dedim, sonra yazısa yazaram. Onu da maşallah oğlu haradasa görürmüş, götürüb, qəşək çəkib, ora burasın bəziyib. Üstünə də yazıb ki, Paşinyan qələm uğurladı. Yerləşdirib internetə. Artıq dəfələrlə interva vermişəm ki, yəni mən qələmi oğramamışam,
xoşuma gəldi. Yəni ki, deyim ki, qələm oğruğu bizdik deyil, bizimki torpaq oğrusudur. Yəni torpaq oğruğudur. Məndə də bu xəsiyyət var. O toyda, məclisdə zadda əlin işdirmir, özündən asılı olmur da, nə əla keçdi, götürüb tulluysan ciba. O xəstəlikdə məndə də var, açığı. Doğrudan mən də öz fikirlərimi bildirmək istəyirəm. Həqiqətən Mermey babahadı, indi maşallah oğlu oradan çəkir. Yəqin ki, axşam özünə məxsus şəkildə bəziyib paylaşacaqdır. Bəli, çox bahadır. Xiyara, banana baxanda gilasdır, şaftalıdır. Ondan sonra bu gilə meyvələr çox bahadır. Mən də hələ evə xiyardan, nə bilin, badimcandan, ondan sonra lobiyadan başqa hələ gilə meyvə olan şeylər almamışam. Fikir versəniz son zamanlar bu yumru gilə meyvələr bahadır. Amma uzuntulu meyvələr, zadlar hamısı elə bir şey ucuzdur. Məsələn, yenə təkrarlayıram, xiyardır, badimcandır, banandır, ondan sonra lobiyadır. Bunlar uzuntuludur. İndi bunun da müxtəlif səbəbləri var. Yəni, lori dildə desək, ömür boyu şaftalı xiyardan baha olur. Fikir versəniz ki, qarpız çıxmamış 50 qəpik olur. Qarğıdalı da ucuzdur. Ona görə uzun sof elə bir şey gilə meyvədir. Ona görə də ucuzdur. Çiyərək bahadır. Onun kimlə danışıram. Axşam danışmışam. Ya Vüçərə Pazmanıyla pa telefona Putin'a. O Vernusa, Vernusa deyəndə yəni qayıtdı ki, salam eləkəm. Bir maraqlanı verəmi sən yaxından? Mən də dedim ki, yaxından maraqlananmasaq da yoldaş Putin. Arada qıraqdan maraqlanırıq ora bura. Hiss elədim ki, məndən biraz narazı. Salam eləkəm, nətəsən, yaxsan? Yaxşı ol. Bu yenə çəkir məni, maşallah olur. Hiss elədim ki, Putin biraz narazıdır. Bunlara gedirəm, hər akşam burada elə çıxıram, gəzirəm, biraz qarnım əridir. Çörək ümumiyyətlə yeyim, ben həkim deyir çörək yeyim. Ev zəhər ye, amma çörək yemir, kökəldir adam. Bu yolla deyir, arıqlaya bilərsən. Arada bir kürə demirəm ki, qoy desin bu sayda adam. Şəhdi akşam paylaşacaqsan. Apar 10 marka onun cibini aldı, çəkməz. Və paylaşmasın. Söhbətimi bir atalar misalı ilə başlayayım. Deyir, nə işin vardı TikTok'da, qalasan qışqıra-qışqıra. TikTok sözü qədim Çin sözündən götürülübdür. Yəni TikTok, tik at deməkdir, tok da tökdə, yəni tök deməkdir. Və bu sosial şəbəkə yaradılanda nəyin var aç tök, yəni istedadını aç tök. TikTok son zamanlar o qədər təhlükəli olub ki, mən az qalıram TikTok'a girəndə təhlükəsizlik kəməri taxım. Bəziləri açıq, aşkar, girib buranı şik tok eləyiblər. Səviyyələri dəniz səviyyəsindən qat-qat aşağı. Sizin nəzərinizə çatdırım ki, məni kimi tərbiyəsiz adam yox idi, mən TikTok'a girəndən pozulmuşam. Mən keçən dəfə görüşümdə TikTok'un müdürünə də dedim. Dedim, bunların yəsi sahibi yoxdur, bu TikTok'un da yəsi sahibi yoxdur. Güldü, istədi deyək ki, bambılı-bambılı danışma. Yəni bu TikTok'da 5-10 dənə əllə sayılacaq qədər qız və oğlan var. Bunlar buradan getsələr. Əşi, ildə bir dəfə gəlirsən bura istirahətə, adamın burnundan gətirirlər. Ya, bu siz necə oldu? Yığdım Putin'ə ki, olsun da olsa dünya qarışıb bir-birinə də. Ukrayna, nə bilim, oran, bura hamısı müharibə gedir. Dəlkə, mən də buradan başlayayım. Təhəcə, belə oldu, dəlkə. Dedi, dəyəsən, yenə qaşınır tabi ora bura. Sonra dedim ki, istəyirəm girin bu ağrı dağın zarın tutun da, nə? Qayıtdı, dəyəsən, ağrıyan yerim var. Ben dedim, əşi zarafat yerəm. Yox, elə bir şey olmuyor. Dur, bunu zarafata demişim. Bəli, elə bir şey olubdur. Keçən dəfə bizim o xarici işlər naziri yoxdur. Ararat Qızqırdıyan. Gedib Türkiyəyə, Erdoğan buna deyib ki, get adı dəyişdə, Ararat sildir, ağrıyan gəl. Bu səydə görəm, gəlib bana deyib ki, istəyirəm, harada da, burada da o xarici işlər naziri, hanı? Gəlib bana deyib ki, istəyirəm, Araratı dəyişəm, ağrı qoyam, nəm, belə olsun. Başqa dil yozmayın, da nə bax. Təbii ki, o təzdən başlamaq söhbəti yalan. Bizdə indi elə gülsar da açıq ki, təzdən Azərbaycanla müharibə edir. Yolda bir gələkdir, deyəmiş. Bu da gəzdəbırlar həşbürü verədilər. Unutmuşam. Yeni dublajlarım haqda keçən dəfə sizə danışmışdım. Bu da mənim belə səhhətimlə əlaqədar idi. Bir müddətdir, yəni sağa-sola şey eləyəndə, yəni dublaj eləyə bilmirəm. Bu da öz fikir verdi ki, yəni xeyri vaxtı dublaj olmur, yəni mənim səhifəm bilirsiniz ki, spamdadır. Ona görə də spamdan çıxmaq üçün mənə dəstək olun. Videolara baxanda demək, sizdən can sağlığı, bir də çıtma yox, bu şərtlər zadan yazın videonun altına ki, digər videoları heylə paylaşa bilək. Başqa can sağlığı, uzun ömür, başqa sizdən heç nə istəmirəm, can sağlığı uzun ömür.
Zadberi.